Xəbərə keçməmişdən əvvəl biz Xəbər kanalına abunə olaraq like edin. Öncədən hər birinizə təşəkkür edirik. Ukrayna Müdafiə Naziri Aleksey Reznikov bəyan edib ki, Rusiya Ukraynaya yeni müdaxilə edərsə, qalib gəlməyəcək və Rus hərbçiləri evlərinə tabutda qayıdacaqlar. Kanal AS xəbər verir ki, Reznikov bu barədə CNN müsahibəsində danışıb. Nazir müxbirə Ukrayna uğrunda şəhid olan hərbçilərin xatirə lövhələrini göstərib. Rusiyada da belə yerlər olacaq. Ruslar nəyə görə, hansı səbəblərə görə öləcəklər? Reznikov əmin edib ki, Ukrayna qorxmur. Həmçinin qeyd edib ki, Ukrayna özünün və ABŞ kəşfiyyatının məlumatlarına inanır, lakin Rusiyanın hücumu ilə bağlı hələ də dəqiq məlumat yoxdur. Daha sonra müxbir birbaşa Reznikovun Rus işğalına inanıb inanmadığını soruşur. Rusiyanın Ukraynada qalib gələcəyinə inanmıram. Bu fərqlidir. Bu qanlı qırğın olacaq, Rus oğlanları da tabutlarda qayıdacaqlar.